gördüğünüz bir grup şikayetçi Sabıra ve Zayanından gelirler. Onlar vaxtıyla Şamaxıda baş vermiş zelzelerin neticelerinin aradan kaldırılması işlerinde çalışırlar. Onların verdiği məlumat əsasən həmin işleri Fövqəladə Nazirliyinin isfari əsasisi əsasında bu gördüğünüz Bakınar Rezidensin mahal MTK şirkəti yerine getirib. Fəhlələr iddia edir ki, onlara çatacaq pulu verməyiblər. Haradasa 7000 manat pul qalır. Və şirkətin rəhbərliyi bu pulu verməkdən imtina edir. Onların özlərini dinləyir. Demək 2019-cu ildə Şamal kəndində zəlzələ baş verdi və dərhal cənab prezident göstəriş verdi. Büdcədən pul ayrıldı ki, bu zəlzələ nəticəsində baş vermiş evlərdə çatdılar, bir sıra nöqsanlar aradan qaldırılsın. Azərbaycan bütün regionlarından oraya insanlar işləməyə getdi. Bu cümlədən də biz. Və biz orada mahal MTQ gördüyümüz bu şirkətin nəzdində bir il fəaliyyət göstərdik. Biz isə bunu verildi, sonra isə bunun verilişi dayandırdılar. Yəni 3 il bundan öncə biz işimizi təhvil vermişik, amma təəssüflər olsun ki, hələ də biz o vaxtdan bura gəlib gedirik, bunu zarandırırız. Heç bir nöqsanımız olmuyor. Yedi min manat üçüncü alacağımız var. Dəfələrlə gəlib gedirik, hər dəfə də bir söz var, yalan deyil. Mahal şirkətinin rəhbəri Elif Rəhmov cürbəcür yalanlarla bizə alınadı. Bir dəfə deyir ki, verəcəm, bir dəfə deyir ki, gəlib gedirsiniz. Hər dəfə, mən bununla bağlı Bedirli köməkçinin qəbulunda olmuşam iki dəfə. Keçən il Abdülhamın altında Bedirli köməkçinin qəbulunda oldum. Və o məni məni göndərdi Fövqəladə Hallar Nazirliyinin içində Təhlükəsizlik və Nəzarət Dövlət Agentliyinin rəhbəri Cəfər Xanbarovun yanına. Dedi özümüzə gəlib ona tapşırığı verəcəm və sizin məsələ həll olacaq. Bu ünvanla mən 5-6 ay həmin o cinsdə Təhlükəsizlik və Nəzarət Dövlət Agentliyinə gedib gəldim. Sonda mənə bildirdilər ki, bizim gücümüz çatmır. Biz yəni bu işin öhdəsindən gələ bilmirik. Halbuki sifarişçi demək, sifarişçi həmin şəxslərdir. Fövqəladə Hallar Nazirliyidir və əsası bu işə nəzarət eləyən Çində Təhlükəsizlik Nəzarət Dövlət Agentliyidir. Və onlar işi yoxlayır, onlar işin maliyyəsini onlar verir. Yəni bildiyimə görə də mən prezidentin köməkçisinin qəbulunda olandan sonra bir neçə dəfə mahal şirkətinə pul götürülüb Fövqəladə Hallar Nazirliyi tərəfindən. Amma bizim pulumuz yenə də verilmir. Orada sizdən başqa işləyən gruplar olur mu? Var, alırlar. Almayanı da var. Yəni, almayanı da var bu günkü gün, amma hamını, hərəni bir yoluna, birini qorxuzurlar, deyirlər şikayət eləmə, baş ağrıyar. 1500 manat mənim alacağım var. 1500 manat. Allah heç bir müqavilə bağlanmayıb. Cəbrəl Xanlarovla qəbul olmuşum. Bizim yəni söz verilib ki, gedin pul veriləcək, gəlmiş bura, deyirlər nə puldur, verilmir bu pul. Yəni orada danışıb, Cəbrəl Xanlarov danışdıq, getdi qəbuluna və orada deyildi ki, orada bizə, şəxsən mən də oldum qəbulunda, dedi ki, get pulu verəcək. Gəldik bura, pul verilmədi. Yəni ondan bəri verilmədi. 1500 manat tək elə mənim alacağım var. Ala bilmirəm. Yəni bayram gündür, əziz gün gəlir bu günləri. Deyilir, nə puldur ki? Nə puldur, gətir, ver də bizim pulumuzu. Burada da mənim üçün böyük puldur, 1 manat da böyük puldur. Gəlsin, pulum verilsin. Onun için hesab olunur. Heç kim, bunlar yəni çərşənbədir, bunlar gəlsin, bizim pulumuzu verilsin, bizə edək evlatlarımıza, ballarımıza bayram hədiyəsi alaq, bayramımızı keçirək. Şirkət rəhbərinin qəbulunda axırıncı dəfə nə vaxt olmuşuz və sizə konkret sözləri, sonuncu sözləri? Şirkət rəhbərinin qəbulunda sonuncu dəfə mən təfsilatı ilə deyim ona. Şəhid ailəsi ilə gəlmişəm. Onu da nəzərdə satdırım ki, bu Elvin Rəhimov nə şəhid ailəsinə, nə qaziyə heç bir hörmət qoymur. Şəhid ailəsi ilə gəlmişəm. Bax, bu şəxslərlə bir yerdə gəlmişik burada. Şəhid ailəsinin qadın xeylağının şalından tutub andı çib ki, biz onda gəlmişdik sentyabr ayında. Andı çib ki, oktyabr ayının 15-də bütün pullar ödəniləcək.
Ama ondan sonra hemen kadının da nömrəsini attı qara siyahıya. O kadına da cevap verdim. Ben bununla bağlı Cəbrail Xanlarovun çok yanına gidip gelmişim. Cəbrail Xanlarovun köməkçisi var. Kamran Əliyev, TOBEM'in rəisi kimi tanıdım. O adam mənə söz verdi ki, bu məsələni həll eləyəcəm. Dəfələrlə söz verdi, amma artıq da o da yalan açıdı. Şəhid Allah'ın yalanı.